İşğalçı Rus ordusu Xersonda geri çəkilərkən atıb qaçdıqları bir qrup Rus Vasilyevka kəndi yaxınlığında əsir düşüb. Əsirlərin saxlandıqdan sonra və maşında aparılması görüntüləri Telegram kanallarında yayılıb. Həmin görüntüləri təqdim edirik. И погрожував ще українському населенню. Падла. І дорог. Вот. Дошики. Колаборанти з русскими паспортами вже, обоссана. Санчик, наша арта сработала. Зеточка. Село Васильівка.